Rusiyanın Ukrayna hücumu nəticəsində ölkədə gedən müharibədə Azərbaycanlı zabit ağır yaralanıb. Donetsk vilayəti istiqamətində gedən döyüşlərdə Ukrayna ordusunun xüsusi təyinatlı qüvvələrinə məxsus hissələrdən birinin baş leytenantı, əslən Azərbaycanın Göyçay rayonundan olan Ağayev Əlixan Ruslanoğlu ağır yaralanıb. Xüsusi igidliyi ilə seçilən Ağayev ağır döyüşdə yaralanıb. O hazırda Ukraynanın arxa cəbhədə hospitallarından birinə yerləşdirilib, vəziyyəti normaldır. Ukrayna vətəndaşı olan Azərbaycanlı zabit Dnepropetrovskda doğulub boya başa çatıb.